Prezident İlham Əliyev Binəqədi rayonunda Azərbaycan Enerji Açıq Səhmdar Cəmiyyətinin yenidən qurulan 110-35-6 kilovoltluq Binəqədi yarımstansiyasının açılışında iştirak edib. Azərbaycan Enerji Açıq Səhmdar Cəmiyyətinin prezidenti Babar Zayev dövlət başçısına yarımstansiyada görülən işlər barədə məlumat verib. Bildirilib ki, 1952-ci ildə inşa edilən Binəqədi yarımstansiyası istismar müddətini 2 dəfə keçmişdi. İndi bu yarımstansiya müasir avtomatika sistemləri ilə təchiz edilərək tam yenidən qurulub. Yeni idarəetmə mərkəzi tikilib və yerli mikroskada sistemi qurularaq yarımstansiyanın idarə olunması tam rəqəmsallaşdırılıb. Binəqədi yarımstansiyasının yenidən qurulması paytaxtın Binəqədi, Nərimanov, Nəsimi rayonlarının dayanıqlı elektrik enerjisi təchizatının təmin olunmasında mühüm rol oynayır. Abşeron regional elektrik şəbəkəsinin bu ərazidə yerləşən inzibati binası da yenidən qurulub. Bununla yanaşı, Azərbaycan Enerji Açıq Səhmdar Cəmiyyətinin xüsusi təyinatlı maşın mexanizmləri üçün nəqliyyat sahəsi və onlara təmir xidməti göstərəcəyi sahələr yaradılıb. Prezident İlham Əliyev Binəqədi yarımstansiyasını işə salıb. Dövlət başçısına işğaldan azad edilən Suqovşan qəsəbəsində yenidən qurulması tam başa çatan, ümumi gücü 7.8 megavat olan Suqovşan 1 və Suqovşan 2 kiçik su elektrik stansiyalarında görülən işlər barədə də məlumat verilib.